Bugünkü dərsimiz Şimali Qafqaz 18-19-cu əsrlərdədir. Rusiyanın Şimali Qafqaz hərəkəti ərazilərdə yürütdüyü müstəmləkəçilik siyasəti və yerli əhalinin zorla xristianlaşmaq siyasəti azadlıq mübarizəsinin İslam dini bayrağı altında aparılmasına səbəb olmuşdur. Və 1785-ci ildə Şimali Qafqaz xalqları Şeyx Mənsurun başçılığı ilə Rusiyanın müstəmləkəçilik siyasətinə qarşı üsyana başladı. Şeyx Mənsur Alda döyüşündə, yəni 1785-də qazandığı qələbə azadlıq hərəkatının yüksəlişinə səbəb olan bir hadisə idi. 1787 və 1791-ci ildə baş verən Osmanlı-Rus müharibəsi zamanında dağlar xalqları daha da ruhlandı və Şeyx Mənsurun hərbi əməliyyatlarını qərbə doğru genişləndirdi. Bu nəticədə bu uğurlarla qorxa düşən Rus hökuməti Şeyx Mənsura qarşı o dövrün ən müasir silahları təsis olmuş ordu göndərdi və 1790-cı illərdə Kuban çayı sahilində döyüşdə əsasən dağ dəstələrlə vuruşmağa öyrənmiş Şeyx Mənsurun ordusu kəskin məğlubiyyətə uğradı, özü isə əsir düşdü və Peterburqda həbsdə saxlandığı zəndə da elə vəfat etdi. 1787 və 1791-ci il Rus-Türk müharibəsində Osmanlı üzərində qələbə qazanan Rusiya Qafqazın şimalı daha da möhkəmlənərək cənubu ələ keçirməyə başladı. İndi baxaq Qafqaz müharibəsi, yəni Şeyx Şamilin başçılıq etdiyi mübarizəyə baxacağıq. 1817 və 1864-cü illər. Deməli, Rusiya Cənubi Qafqazın işğalına başa saldıqdan sonra 1829-da, yəni Şimali Qafqazın işğalına davam etdi. Bu dövrdə Şimali Qafqazın xalqlarının dağların azadlıq mübarizəsi yenidən baş verməsinə səbəb oldu. İşğal edilmiş ərazilərdə qalaların inşa edilməsi, dağlar ərazisində yaşayış məskunlarının dağıdılması və əhalinin düzənlik ərazilərə köçürülməsi idi. Bu mübarizə tarixə Qafqaz müharibəsi kimi daxil olmuşdu. 1834 və 59-cu illərdə işğalçılara qarşı Şimali Qafqaz xalqlarının milli azadlıq mübarizəsinə Şeyx Şamil başçılıq etmişdi və Müridizm bayrağı altında birləşən Şimali Qafqaz xalqları Şeyx Şamil rəhbərlik etdiyi bu mübarizədə və ciddi xarakteri aldı. Hətta Şeyx Şamil Rus işğalına qarşı azad etdiyi ərazidə güclü imamət dövləti yaratdı, cəmiyyəti sərt intizam və nizam tabe etdi. Bu da dövlətdə hər şey düşmənlə müharibə aparmağa yönəli idi və Azərbaycanın şimal bölgələrində də Osmanlılarına kömək alınırdı. Lakin böyük qüvvəyə malik olan Rusiyaya qarşı uzun müddət davam edə bilməyən əməliyyatlar dağlıq xalqlarının qüvvələrinin tükənməsinə gətirib çıxartdı. Və 1859-cu ildə Şeyx Şamil Rusiyaya qarşı müqaviməti dayandırdı, lakin dağların müqaviməti bir müddət davam etdi və 1864-cü ildə Rusiya Şimali Qərbi Qafqazı işğalına başa çatdırılması ilə bütün Qafqaz Rusiyanın tərkibinə daxil edilməsi başa çatdı. Rusiyanın yürütdüyü milli və dini zülmü nəticəsində Qafqazın müsəlman əhalisinin bir hissəsi Osmanlı dövlətinə köçməyə məcbur oldu. Bundan sonra bölgələrə Rus kəndləri və Kazaklar köçürülməyə başlandı. Sağ tərəfə baxsaq isə Şimali Qafqaz və Cənubi Qafqazın əraziləri burada qeyd olunub. Məsələn, Şimali Qafqaza hansı xalqlar, Çeçenlər, İnquşlar, Ləzgilər, Kabardinlər, Asetinlər, Adıgeylər, yəni Çərkəzlər daxildə və bu ərazilər biz dedik ki, 1864-cü ildə Şimali Qafqaz, 1829-cu ildə isə tamamilə Cənubi Qafqaz Rusiyanın tərkibinə qatılmış və oranın bir əyalətinə çevrilir və ümidvaram sizin üçün bu dərs faydalı olacaqdır.